Arxiyepiskop Baqrat Qalstanyan vətən naminə tavış hərəkatının son mərhələsinə başladığını bəyan edib və istifa üçün hökumətə 96 saat vaxt verdiyini açıqlayıb. Baqratın istənilən nəticəni verməyən etirazları və aksiyanın məhz bu baxımdan bu qədər uzanması əslində keşişin fiyaskoya uğradığını göstərir. Üstəlik, aksiyalar başlayan gündən Baqratın buna bənzər açıqlamalar verməsi və buna rəğmən onun tərəfdarlarının sayının günbəgün azalması Qalstanyanın kitabının bağlandığını deməyə əsas verir. Lakin sözgedən hərəkata az da olsa həm daxildən, həm də xaricdən verilən dəstək arxiyepiskopun hələ də ümidinin qalmasına səbəb olur ki, bu da son nəticə ilə bağlı sualları aktual saxlayır. Bu hərəkatın heç bir gələcəyi yoxdur. Nəyə görə? Ermənistanda bir Ermənistan klanı ilə Qarabağ klanı arasında mübarizə var. Bu mübarizənin Qarabağ klanı tərəfində duran keşiş Baqrat Qalstanyandı ki, Ermənistanda Qarabağ klanının bundan sonra hakimiyyətə gəlməsinə zərrə qədər də ehtimal yoxdur. Çünki Ermənistan erməniləri Köçəryanın və Sarkisyanın hakimiyyəti dövründə 20 il ərzində çox böyük bəlalara düçar olublar və məhz Qarabağ klanının ambisiyası nəticəsində artıq Ermənistan ermənilərinin geriyə qayıtmaq, təzədən Qarabağ klanını İrəvanda hakimiyyətə gətirmək nə həvəsləri var, nə maraqları var, nə də buna imkan verəcəklər. Başlarına gələn hadisələrdən nəticə çıxarmağa çalışan erməni xalqı artıq revanşistlərin və avanturistlərin arxasınca getmək istəmir. Sülh və normallaşma prosesinə vurulan istənilən zərbənin ilk növbədə onların özlərinə zərər verdiyini dərk eləməyə çalışırlar. Çünki mövcud problemlər Ermənistanda daxili auditoriya arasında yaranan uçurumu artıq daha da dərinləşdirib. Hökm sürən böhran və xaosu inkişaf etdirib. Burada əsas 3 hədəfə nail olunmaq istənilirdi. Birinci hədəf o idi ki, geniş xalq kütlələrini yenidən Paşinyan əleyhinə etiraza cəlb etsinlər. İkinci məsələ erməni cəmiyyətindəki dini həssaslıq hisslərini manipulyasiya edərək növbədən kənar parlament seçkiləri ərəfəsində Koçaryan vasitəsilə edə bilmədiklərini indi din xadimləri vasitəsilə etsinlər. Və üçüncü əsas hədəf də Ermənistanın daxilində bir ictimai-siyasi xaotiklik yaratmaq və nəticədə Azərbaycanla sülh məsələsi və eyni zamanda təbii ki, delimitasiya məsələsində ləngimələrə səbəb olmaq. Amma biz gördük ki, Baqrat Qalstanyan projesindəki bu 3 hədəfin 3-ü də fiyaskoya uğradı. Görünən odur ki, Baqrat Qalstanyan öz siyasi oyunbazlığı naminə xalqın qanını axıtmağı qarşısına məqsəd qoyub. Bununla da ona qalmayan hakimiyyətin ən azından Paşinyan üçün də baş ağrısı olmasını istəyir. Bu isə kilsənin hələ də mənfur niyyətindən əl çəkmədiyini, faşizm mövqeyini davam etdirdiyini göstərir.